Və davam edirik növbəti müsahibəmizlə. Kamran Ağabalayev. Qeyri-peşəkarlar da filmlərə çəkilə bilər. Ay, öpürəm, bax, gör necə gözəl ifadədir. Yoxsa deyirlər, əşə, o peşəkar deyil, gəldi. Bu, birisi oxuya bilmir, bu, birisi diyana bilmir. Hamın istedadı vardır, görə hələ böyük sənətkar nə deyir? Bir sıra həmkarlarınız, yəni peşəkar həmkarlarınız, qeyri-peşəkarların film industriyasına gəlməsini sərt şəkildə tənqid edir. Modelləri götürək, müğənniləri götürək, aparıcıları götürək ki, onların filmlərdə, seriallarda çəkilməsini sərt tənqid edirlər. Siz bu haqda nə düşünürsünüz? Düzdür, hərə öz peşəsi ilə məşğul olsa çox gözəl bir şeydir. Amma təcrübə də göstərir ki, film təhsili olmayanlar özlərini gözəl də göstərə biliblər. Yəni, bu Qollywood təcrübəsi də göstərir, Justin Timberlake. Ondan başqa, yəni bir çox, yəni Anthony Hopkins'in belə baxdınız, 45 yaşına qədər elə bir rolü yoxdur. Sadəcə ora sonra Malcan Yingyat, yəni Quzuların Səssizliyi filmindən sonra ortaya çıxdı və ilk aktordur ki, 13 dəqiqə ekran vaxtına görə, baş rolə görə Oscar alan bir aktordur. Əgər istedadın varsa, yəni mənə görə diplom rol oynamır. Yəni filmdə biz diplomu görmürük, filmdə biz aktor görürük və əgər işin ötəsindən gələ bilirsə, niyə də yox, amma gələ bilirsə. Sizcə, məsələn, bugün diplomu olmayan qeyri-peşəkarların, yəni bura show-biznes nümayəndələrini daxil edə bilər, çünki onlar da çəkilirlər. Uğurlular, uğurlu aktyorluq qabiliyyəti edənləri kimlərə misal çəkə bilərsiniz ki, doğrudan da bunlar rolun öhdəsindən gəlir? Yəni, deyə bilmərəm kim, amma məsələn, mən filmdə Murad Arifi görmək istəyərəm, mən filmlərdə Xəyam İnsanovu görmək istəyərəm, mən filmdə Röyanı görmək istəyərəm, çünki bu özünü, ruslar demişkən, apravdat eləyən bir haldır. Yəni, Hollywoodun özündə də var ki, məsələn, bu yaxınlarda filmdə baxdım, treylerinə baxdım, Oprah Winfrey oynayır. Yəni, bildiyimiz kimi businesswoman-dır, bildiyimiz kimi aparıcıdır, teleaparıcıdır, amma filmdə baş rollardan birini oynayır. Alınırsa, niyə də yox? Niyə də yox? Amma alınırsa. Sadəcə olaraq, qıraqdan gələn bu boş alınır, yaxşıdır, əladır. Bunlara fikir vermədən özünü tənqidi, özünü tənqid düşünərək, televiziyada baxıb özünü görmək, ekranda baxıb özünü görmək və qiymət vermək yaxşıdır və pisdir. Və bundan sonra artıq qərar almaq ki, çəkilsin yoxsa yox. Kəmran bəy, xarici filmlərdə çəkilmək nə qədər tez-tez müraciətlər gəlir sizə? Hal-hazırda yanvar ayının sonlarında Pavel Semyonovich Lunginin qardaşlıq filmi var. 82-ci illərdə olan Əfqanistan döyüşünə bəhs edib. Orada mənfi qəhrəmanlardan birini oynayacağım. Ondan sonra aprel aylarında Türkiyədən bir təklif var. Bir üstə qəlbi filminin adaptasiyasıdır, Türk variantıdır. Orada baş qəhrəmanlardan birini oynayıram və kariyeramda ümumiyyətlə ən çox bugünkü günə qədər düşündüyüm Son Dovşan filmi var. Yerli filmdir. Komediya janrında deyil, psixoloji, thriller janrındadır. Şizofren ananın şizofren evladı. Yəni, mən hal-hazırda bugünə kimi 27 bədii filmdə başrol oynamışam. Yəni, bunun içində Rusiya var, İran var, Türkiyə var, Amerika var. Amma yalnız bu filmdən sonra mən deyə bilərəm ki, mən aktyoram yoxsa yox. Kəmran bəy, ümumiyyətlə bir aktyor kimi oynamaq istədiyiniz bir rol var ki, yəni ən böyük arzunuzdur ki, o rolu canlandırarsınız. Çingiz Xan. Yəni, tək olaraq Çingiz Xan. Niyə iməz Çingiz Xan? Sadəcə olaraq bir hadisədən sonra, hansı ki, Çinə hücumdan sonra vəziri qayıdıb deyir ki, 20 milyonluq qoşuna qarşı nə edə bilərik? Və Çingiz Xanın gözəl bir frazası var orada. Mən düşünürəm ki, biz bunları harada bastıracaq. Sadəcə bu episoda görə mən onu oynamaq istəyirəm. Kəmran ağa. Ürəyimiz hamımızın doldu, elə xüsusda mənim. Çünki Kamran Ağabalayev bu sahədə danışmağa haqqı olan, ən böyük haqqı olan şəxslərdən biridir. Həm də rejissordur o. Türkiyədə ilin ən yaxşı aktyoru mükafatını qazanıb illər əvvəl. Həmçinin teatrlar tamaşaya qoyur. Çəkildiyi filmlərin belə bəzən rejissorluğunu ikinci rejissor kimi özə edir. Mənim ən çox nəyi bəyənirəm ki, hər kəs çəkilə bilər, biraz öz üzərində işləsən, yoxsa elə bizim sənətkarlarımız var ki, peşəni elə qoruyurlar, elə ki, təməl daşını bunlar qoyublar və yalnız bunlara aiddir. Özünkü də heç kimi yaxın buraxmıram. İndi o yaxın buraxmamaq olmur ki, kimin o istedən varsa... Bizə o qədər müsahibə verənlər var ki, deyirlər ki, biz qalmışıq kənarda başqaları. Yəni, peşəkar olan və yaxşı aktor olan kənarda qalmır da, sən yadındadır da, hə?
geç tez üzə çıxır. Məsələn, elə Kamran Ağabalayev 2012-13-cü illərdən sonra başladı filmlərə davamlı çəkilib və populyar olmağa. Ona qədərsə sadəcə özünü tam peşəkarlaşdırırdı, master-klasslara qatılırdı.